Oktyabrın 17-sinde təbibin və bir sıra tabeli tibb müəssisələrinin rəhbər heyətinin, eləcə də media nümayəndələrinin iştirakı ilə təcili və təxirə salınmaz tibbi yardım xidmətinin təkmilləşdirilməsinə və optimallaşdırılmasına dair briefing keçirilib. Briefingdə təbibin göstərdiyi xidmətlərlə yanaşı 2025-ci il üçün hədəflədiyi məqsədlər və innovativ yeniliklər də açıqlanıb. Bildirilib ki, vətəndaşlar Y-Təbib mobil tətbiqi vasitəsilə təcili yardım çağırmaqla yanaşı, həmçinin xəstənin vəziyyətini, ərazini və s. məqamları daha aydın təsvir edə bilmək üçün 103 çağrı mərkəzinə səsli və ya video görüntülü mesajlar göndərə biləcəklər. Həmçinin vətəndaşlarla daha operativ kommunikasiyanın qurulması üçün chatbot funksionallığının yaradılması planlaşdırılır. Xəstələrlə bağlı ümumi məlumatların, eyni zamanda xəstəlik tarixçələrinin həmin an əlçatan olması üçün əlaqəli elektron sistemlərlə inteqrasiyaların həyata keçirilməsi də nəzərdə tutulub. Planlaşdırılan yeniliklər arasında çağırışlar zamanı məsafədən tibbi dəstəyin göstərilməsi ilə bağlı imkanların yaradılması da var. Nəzərdə tutulan fəaliyyət planına əsasən, hospitalizasiya zamanı atılan addımlarla bağlı da elektron imkanlar yaradılacaq. Həm 103 çağrı mərkəzi, həm də çağırış briqadaları üçün tibb müəssisələrində çarpayı fonduna dair məlumatlara əlçatanlıq avtomatik şəkildə təmin olunacaq.